Nitqin yığcamlığı. Yığcam nitq danışandan dərin bilik, həssas düşüncə, zəngin lüğət ehtiyatı tələb edir. Yığcamlıq məzmunu dolğun əhatə edən adekvat formadır. Burada fikir geniş, sözlər az, məna dərin olmalıdır. Nitqdə yığcamlıq sözçülüyün əksidir. Nitqdə sözçülük aşağıdakı hallarda yaranır. 1. Eyni mənalı söz və ifadələrdən təşkil olunmuş tərkiblər işlədildikdə. 2. Danışan çeynənmiş vahidləri mexaniki tərzdə işlətdikdə. 3. Tüfeyli söz və ifadələr işlədildikdə. 4. Müxtəlif şəkildə formalaşmış, eyni və yaxın fikirləri bildirən cümlələr ardıcıl düzüldükdə. Yığcam danışa bilmək insanda çox vacib keyfiyyətlərdəndir. Hər kəs özünün və başqasının danışığına bu cəhətdən tənqidi münasibət bəsləməli, imkan daxilində yığcam, həm də məntiqli danışmağı bacarmalıdır. Rəsul Rza Mikail Müşfiqlə bağlı xatirəsində göstərir ki, Müşfiq bir dəfə şairlərdən birinin çox quru və ilhamsız yazılmış uzun bir şeirini əzbərdən oxudu. Biz təəccüblə soruşduq, bu cəfəngiyyatı niyə əzbərləmisən? O belə cavab verir, əzbərləmişəm ki, buna oxşar şeir yazmayım. İngilislər və amerikanlar öz danışıq və yazılarında yığcamlığa ciddi fikir verirlər. Onlar artıq şeyləri oxumurlar. Nitqin sadəliyi. Nitqin aydın, asan, anlaşıqlı, düzgün olması tez başa düşülməsinin rəhnidir. Sadə nitq hər cür sünilikdən, yalançı pafosdan, qondarma ifadələrdən, təmtərəqdan, ibarətçilikdən, əlamətçilikdən uzaq nitqdir. Nitqin sadəliyi üçün yığcamlıq, aydınlıq, anlaşıq və cümlənin qısalığı əsas şərtdir. Nitqin sadəliyi tələb edir ki, orada işlədilən bütün sözlər dinləyicilərin ümumi səviyyəsinə və xüsusiyyətlərinə uyğun gəlsin. Hamı üçün aydın və anlaşıqlı olsun. Sadə nitq hər cür yabancı pafosdan, qondarma, süni ifadələrdən, müqayisələrdən uzaqdır. Nitqin ahəngdarlığı. Estetikanın ən mühüm kateqoriyalarından biri də ahəngdarlıqdır. Nitqdə ahəngdarlıq deyəndə nitqin uyğunluğu, səlisliyi, gözəlliyi başa düşülür. Ahəngdarlığı təmin edən xüsusiyyətlər bunlardır. 1. Azərbaycan sözləri üçün açıq hecalar səciyyəvidir. Açıq hecalar yüksək intonasiya ilə tələffüz olunur. Bu da şübhəsiz nitqin ahəngdarlığına, uyğunluğuna, axıcı və musiqili olmasına təsir göstərir. 2. Azərbaycan sözlərində saitlər, sonor və cingiltili samitlər işlənmə tezliyinə və kəmiyyətinə görə fərqlənir. 3. Ahəng qanununun nitqin uyarlığında rolu böyükdür. 4. Cümlədə eyni köklü üzvlərin ardıcıl sıralanması nitqin ahəngdarlığına imkan yaradır. Nitqin bədiliyi və obrazlılığı.
Bədiilik və obrazlılıq bədii təfəkkürün məhsuludur. Ən təsirli bədiilik və obrazlılıq poetika sahəsində təmərküzləşir. Obrazlılıq və bədiilik bir-birinə yaxın anlayışlar olsa da, bir-birindən fərqlənir. Bədiilik geniş mənada həyatın obrazlı bədii inkişafını verən sənətin ümumi növ əlamətini bildirir. Dar mənada əsərin estetik kamilliyi dərəcəsidir. Bədii obrazlılıq əsərdə özünü göstərən obrazlı dil vasitələrindən ibarətdir. Dilin bütün vasitələrindən bədii obrazlığı yaratmaq üçün istifadə etmək olar. Bədii obrazlılığa dilin qrammatik kateqoriyaları, intonasiya vasitələri, səs quruluşu da xidmət edə bilər. Obrazlılıq özünü iki formada göstərir. Poetik və potensial. Poetik obrazlılıq nitqə məxsusdur. Söz vasitəsi ilə yaradılır. Potensial obrazlılıq isə dilə məxsusdur. Sözün özündə mövcuddur. Potensial obrazlılıq cümlə və ya mətn şəkilli obrazlardır. Poetik obrazlılıqda fərdiləşdirmə və tipləşdirmə güclüdür. Hər sənətkarın öz üslubi manerası var. Poetik obrazlılıqda sadəlik, aydınlıq və təbiilik mühüm keyfiyyətdir. Potensial obrazlılığın imkanı sözlərdə müxtəlifdir. Belə ki, bu sadə söz köklərində zəif, düzəltmə və mürəkkəb sözlərdə genişdir. Bu obrazlılıqda görmə, eşitmə, toxunma duyğuları şəklində təzahür edir. Potensial obrazlılıq söz və ifadələrin məzmununda şəkillilikdir, əyanilikdir, modellikdir, denotavilikdir. Bunun ən təsirli və müdrikliklə dolu modeli atalar sözü, hikmətli ifadə və aforizmlərdir. Nitqin ekspressivliyi və emosionallığı. Ekspressivlilik, latınca, mənalılıq, təsirlilik, ifadəlilik, nitqin obrazlılığı, emosional keyfiyyəti, təsirliyi deməkdir. Emosionallıq, Fransadan emosiya, həyəcan, təəssürat deməkdir. Emosiyanın ifadə edilməsi, emosiya ilə dolu olan, həyəcanlı, tez təsirlənən, tez mütəssir olan mənadır. Ekspressivlik dilin bütün səviyyələrində müxtəlif vasitələrin köməyi ilə əldə edilir. Fonetika, intonasiyanın ünsürləri, ton, vurğu, temp, fasilə və s. Leksika, sinonim, antonim, frazeologizm və s. ilə. Morfologiya, zaman, növ, şəkil və s. və sintaksislə. Nəqli, əmir, ritorik sual və s. cümlələrlə, ekspressivliyə xidmət edən vasitələrlə. Emosionallıq yaradan başlıca dil vahidləri bunlardır. 1. Hiss adları olan sözlər. Təəssüf, kinayə, sevinç və s. 2. Deyilən fikrə danışanın emosional münasibətini ifadə edən səciyyələndirici sözlər. Alçaq, şərəfsiz, fırıldaq, dələduz, əziz və s. 3. Neytral sözlərdə emosional qiymətləndirici sinonim kimi işlənən sözlər. Qaçmaq, əkilmək, getmək, sürüşmək, ölmək, gəbərmək.
cəhənnəmə vasil olmaq və s. 4. Məcazi mənalı sözlər və birləşmələr. 5. 5. Sintaktik və morfoloji ekspresiv vasitələr. Ritorik fiqurlar. Emosional qiymətləndirici şəkillər. 6. Emosional nidalar və ədatlar. Heyhat. Əfsus. Yazdı ki. Ay gəldi ha. Emosional boya əlavə mənaçalarıdır. Emosional boya dil faktı, dil hadisəsidir. Emosional rəngin növləri üslubi cəhətdən neytral olan nitq fonunda təzahür edir. Sözün bütün emosional boyalarını iki böyük qrupda əks etdirmək olar. A. Müsbət çalarlı emosional boyalar. Təntənəli, dəbdəbəli, adi və s. B. Mənfi çalarlı emosional boyalar. Etinasızlılıq, dolama, həqarət və s. Nitqin orijinallığı. Bu, nitqin özünə məxsusluğudur. Bir şəxsin başqalarından fərqli danışması və yazmasıdır. Nitqin orijinallığını göstərən cəhətlərdən biri fərdi tələffüz tərzidir. Məzmunun şərhi, söhbətin yekunlaşdırılması, nəticə və tövsiyələrin verilməsi zamanı da natiqlər özünə məxsus orijinal üsullar işlədirlər. Nitqin orijinallığını təmin edən vasitələrdən biri də bədii təsvir vasitələridir.